İşte ya. Hoşunuza geldi mi dostlar? Eşit mi ne? Ben ne başa düştür? Ne başa düştür? Yeni bereçtürey bereçetti. Aha, sonra. Yaxşı, indi Abdullah Şahin adına Dövlət Kukla Teatrının güzel bir tamaşası olacaq sizler için. Hazırsınız mı? Elə isə buyursunlar bizim peşəkar aktyor dostlar. Bura Tarqov küçəsidir, düzdür? Hamı sənə baxır. Telefonlar səni əkir. Bu saat ən aktual adamsan. Instagram partlayır sənin əlindən. De görüm bir dənə nə şeir, nə mahnı bilirsən? Hələlik, bəs nə vaxt olacaq? Bilmirəm. Hə, yaxşı onda. Hansı dostumuz şeir bilir, mahnı bilir? Kim? Gəl bura. Gəl bura. Mahnı bilirsən? Yox. Şeir bilirsən? Bəli. Hansı şeir bilirsən? Vətən şeiri. Buyur. Vətənin arxasında biz şəmşərdə olduq. Vətən bizim üçün deyil, biz vətən üçün də olduq. Toxunmasın bu yolda bir an düşmən nəfəsi. Gəlsin minarələrdən Allahu Akbar səsi. Aferin dostumuza. Görürsən sənə nə qədər alqışlar gəldi. Daha sonra sən gəl. Gəl. Gəl, maşallah, maşallah. Mən bir yer gələndə elə bildim Hindistandan gəlir, turistimizdir. Sənin adın nədir? Ebru. Ebru, nə gözəl adın var Ebru. Mahnı bilirsən, şehir bilirsən, nə bilirsən? Hər ikisi. Hər ikisi, onda mahnıdan başlayaq, buyur. Araz. Bəzədi bağı güllər, saldı zoğalda alfa, girək teşdə halka. Gəldi bahar bayramı, şəndi getdi el hamı. Çox sağ olun. Daha kimin maraqlı istedadı var, göstərmək istəyir, televiziyaya çıxa bilmir. Olur da çətin olur bizdə. Hə, gəl, gəl. Sona. Məcbur eləyirlər ki, deyirəm. Bak, prodüserin də buradadır. Aslında mahnı bilirsən, şehir bilirsən. Buyur. Buyurun, payan çekin. Hər hörmətli bəlim, hər könüldə yerin var. Hər kəndə, hər şəhərdə sənin meyvələrin var. Əkdiyin ağacların güllü çiçəyin solmaz. Sənin qədər. Sənin qədər. Dünyada. Daha bağlı bağban tapılmaz. Bağlı bağban tapılmaz. Aferin, aferin. Fonoqramma dedi elə bir. Təşəkkür edirik. Sənin adın nədir? Nə? Ayşənur. Ayşənur, nə qəşəngdir, maşallah. Buyur. Alqışlayan zəhmət olmasa, təşəkkür edirik. İndi dostlar, deyin görün, bir sual verəcəm, ancaq valideynlər kömək eləməsinlər, xahiş edirəm. Bax, bu günləri Tarqov küçəsində, sahil metrosunun ətrafında, bulvarda böyük konsertlər təşkil olunub sizlər üçün. Hansı münasibətdir? Bugün nə günüdür ki, bu gün? Gəl bura, gəl. Aha, buyur. Bəli, 10 milyonuncu balıcı körpəmiz doğuldu, 10 milyon oldu. Buna görə də hər birimizi təbrik edirik. Allah xalqımıza, dövlətimizə bərəkətli günlər nəsib eləsin. İndi isə Abdullah Şahin adına Kukla Teatrının təqdimatında tamaşaya bax. Yaxşı görürsünüz. İşitmedin mi? Salam! Aleyküm selam. 10 milyon olduk. Gözümüz aydın show programında hoş gördük sizi. Necesiz? Laf yaxşı yoksa öyle bile? Laf yaxşı. Elleri görmürüm. Ellerinizi kaldırın. Elleri görmürüm. Ha ben durdum. Ben niyetle görmürüm. Siz giydiniz. El çalın ucadan.
Sən hiç salamlayı bilmədin. Qonaqları, qonaqlara, doğrudan da əcnəbi qonaqlar da var. Onlara salamlayayım sonra. Ay qonaqları, welcome to Baku. Əziz uşaqlar və böyüklər. Salam, salam, salam. Bayramınız mübarək. Salam, mən də sənin xalan. Ay dostlar, gəlin tanış olaq.